Hayatta yadda kalan anlar çoxdur. Ancaq mənə görə ən yadda kalan an məhz övladlarımızla keçirdiyimiz andır. Onların sevinci, həyəcanı, sevgisi nəyə desən dəyər. Üzlərində yaranan təbəssüm sənin gözündə bir xatirə kimi ilişib qalır. Bugün də Dilavərlə əyləncəyə getdik. Mən oldum onun yaşında, o boyda, o ağılda. O qədər gözəl əyləndik ki, həqiqətən də hələ də onun zövqünü yaşayıram. Uşaqları sevindirmək lazımdır, sevmək lazımdır. Bunun üçün xüsusi heç nə tələb olunmur. Sadəcə olaraq diqqət və sevgi və vaxtımızı ayıraq. Çünki ən dəyərli vaxtımız onlar üçündür.